Bu çiçəklərin sehirli hekayəsidir. Biri var idi, biri yox idi. Lale adlı gözəl bir qız var idi. Şşş, sakit olun və gözlərinizi yumub dinləyin. Bu təbiətin səsidir. Görəsən çiçəklərin də səsi var? Deyə düşünərək Lalə işə gedirdi. Hər zaman yanından ötdüyü bitkiləri salamlamağı çox sevirdi. Xəyalında onların da Laləni salamladığını təsəvvür edirdi. Düşünəcəksiniz ki, mən dəliyəm, amma mən dəli deyiləm, sadəcə xəyal gücüm genişdir. Susqunluğum çiçəklərin xoş ətrində gizlənirdi sanki. Mən hər zaman insanlardan uzaq durmuşam. Ünsiyyət qurmağa çalışmamışam heç. Zamanla fərqinə vardım ki, əslində mənim heç dostum da yox imiş. Yoldakı misteriya diqqətimi cəlb etdi. Bir də gördüm ki, özümdən asılı deyil, amma ona doğru yaxınlaşıram. Elə bir əl məni ağaca tərəf dartır. Bu məni biraz ürkütdü. Yerimdə dayanmağa çalışıram, amma ayaqlarım sözümə baxmır. Axı bu necə ola bilər? Yəni beynim artıq öz işini görə bilmir. Bu düşüncələrlə Lalə lap qorxmağa başladı və orada özündən getdi. Günəş tam Lalənin üzünə düşərkən gözlərini açdı. Bura gözəl bir bağ idi. Bağın içərisi rəngarəng çiçəklərlə bəzənib. Quşlar isə ən gözəl nəğməni oxumaq üçün yarışırdılar. Yavaş-yavaş ayağa qalxmağa çalışırdı. Amma onun başı hələ də hərlənirdi. Özünü yaxşı hiss etmirdi. Birdən kimsə əlini Laləyə uzatdı. O başını qaldırıb üzünə baxırdı. Necə gözəl bir qız. Necə gözəl bir sima. Sanki pəridir. Salam, yaxşısınız? Əlimdən tutun, sizi qaldırım. Salam, çox sağ olun. Yaxşı deyiləm, başım çox hərlənir, qorxuram. Qorxuram ki, qalxsam, yenə yıxılaram. Narahat olmayın, mən buradayam, yıxılmazsınız. Yaxşı, minnətdaram. Qız Laləni bir göz qırpımında əlindən tutub səmaya qaldırdı. Dili artıq söz tutmurdu. Sanki sehirli bir dünyadayam, deyə Lalə öz-özünə mızıldandı. Qız xəfif gülümsədi. Yuxarıdan ətrafa baxdım. Hər yan daha da möhtəşəm görünürdü. Cəhrayı bir buludda oturduq. Bulud şəkər pambığı kimi şipşirin qoxurdu və yumşaq idi. Lalə, sən bilirsən niyə burdasan? Yox,
Mən çox qorxuram. Qorxma Lalə, mənə güvən.